یا امیر المومنی سن افزل سن یا پیامبران اولو لعظم حضرت آدم افزل دی یا سن حضرت پیغه حضرت امره آبردی من Vəc həfsəliyətün nədir? Ya Əli məniyyət düşmən yaradan. Vəli həzrət burdu Allah bu neməti verib mənə mən gərə izhar eləyəm. Gitman eləməyəcəm. Mən adamla nəfsələm. Adamla həvvana lamtal yaratdı, ötürdü bəhistə. Buyurdu tamami nemətlərindən istifadə eləyin. İllabı bu buğdaq ağacına yaxın düşməyin. Əmir ağa buyurdu ki and ol Allah'a mən buğda çörəyin indiyə cətdilimə vırmamışam. Vıra bilərdim ha. İsteyirəm fəqəra qustəyəmi yeyəli libasü köh gəymişdi. Biri ərz etdi: "Ya məulla, əmir tacdarında libas vəslədar olmaz. Bu yurdu qadirəm təzə libas gəyməyə. Amma ədalət ki onunmuş taqiyəm, mən sazgar olmaz. Böylərimiz insana bir rəhm lazımdır." Siraqa cümədənə bir, bir pom benzinlər, benzinlər hək olmuşdu. İsnəf səd dərsət kirayəsinə var düşdü. Yəni bu adamlarda rəhm yoxdu. Küçələr doluduş şümürlə. Yəni əgər yerinə düşə, necə Kərbəladə İmam Şeyxinin uşağını xalxalı ayağından çıxadırdılar, qulağından güşvarasını çıxadırdılar. İndi yerinə düşə hezar bərabər ondan bətərləri var insanda. Əgər Rəhman sərlə Əmiləl-müminin buyurur, bərənc fuqara qüssə yemiyələr. Mən indiyəcə buğda çörəyi dilimə vırmamışam. Ya Əli sən əfzəlsən, ya Musa Abu ürdü ki mənə səlam və səhfəliyətünnəd. Burda həzrat Musa vurdu bir nəfəri öldürdüm. Bir nəfəri vurdu Firavunun adamlarından öldü. Qorxusundan getdi. Şu eybə 10 il çobanlıq elədi. Amma ay Sə'sət ibn Suha mənə Əli adam qalmamışdı Məkkədə adamı mənim əlimdə ölməyə Apardım sure-i bəraət-i dərkənar xane-i xodə oxudum müşlüklərə bədun ink ürəyimə bir zərrə itərsə vahəm edişə ya Əmirəl-müminən əfzəlsən ya İbrahim iki peyğəmbərin həm imamatı vardı həm nubuwwəti bir həzrət İbrahim idi bizim peyğəmbər həzrət İbrahimə o qəd iradət var idi bizim peyğəmbərin o qədri həzrət İbrahimi çox istərdi oğlunun adını qoydu peyğəmbər İbrahim həzrət İbrahimə Əfsəliyə sən gürdün mən Əfsələm. Və səfəliyyətün. Burda Hz. İbrahim Allahı arz elədi: "Rabb, arəni keyfə tuhyil mauta? Xudayə istirəm görüm ölüləri necə dirildəcəsən." Nida gəldi: "Əvəlləm təmin, iman gətirməyipsən, qalub balal, lakin niyə etməyin nə qalbi? Pərverdigar istirəm ürəyimə aramamla. İstirəm ürəyim ağramasın tapa. Nida gəldi 4 dənə pərəndəni tutarsan, kəsərsən ətlərini dəyib hər dağın başına qoy ki, dolan çağır, qoy qorluarını tikələr yapışsın bir-birinə gəlsin sənsəm də. Bil ki mən bu cür buları mən dilildə diyəm. Amma Səhət ibn Süvhan əgər tamam pərdələr mən Əlinin gözünün qabağından kənara gedə İman etiqadım və etiqadım nisbətən pərvərdigar, bir zərrə çox olmaz. Yəni Allaha mən bir qədri etiqadım var. Hətta gözümün qabağından tam pərdələr kənarı ola, cin edə məndə heç İsa əfzəldi, ya, Həzrət İsa Əfzəl dəazanca buyurdu mən. Həzrət İsanın nənəsi istədi bu il müqəddəsdə İsanı dünyaya gətirən nida gəlib düzadı cəhddə 20 bəhası var. Çıxışıya. Amma mənim nənəm istədi məni dünyaya gətirə qarıldı Kəbənin övü. Nənəm girdi Allahın beytində məni dünyaya gətdi. Mən Kəbənin oğluyam. Kəbənin içində dünyaya gəlmişəm. Amma yetirəndə bizim peyğəmbərə sual elədi ya, ya Rəsul ya Ali, sən əfzəlsən. Ya Hatemul Enbiya bi cümle Hazret Emir Ağa bir qədri peygəmbəri ucaldı bu da. Ya Ali sən əfsəlsən ya bizim peyğəmbər. Hazret buyurdu ənə Ebdu min Abidin Muhammedin sallallahu alayhi ve sellem. Mən bir dənə nöchərlərindən ən peyğəmbər